Biz bugün informatikanın ilk mövzusu olan əsas anlayışlara baxacaq. İnformatikanın ilk mövzusudur. Hər şey buradan başlayır. Biz burada öyrənirik ki, informatika nəyə deyilir? Biz bunu öyrənsək ki, informatika nəyə deyilir? İnformatikanı inşallah yavaş-yavaş yaxşı şəkildə öyrənəcəyik. Deməli, bu informatikanın bəzi hissəsinin xəritəsidir. Ki, burada bütün mövzular yoxdur təbii ki. Hamısını digər dərslər irəlilədikcə mən sizə deyəcəm. Hələ ki, biz əsas anlayışlar, say sistemləri, qurğular, algoritm, proqram təminatı, əməliyyat sistemləri, Windows 10, Word, daha doğrusu Excel, PowerPoint, Access və şəbəkələr mövzusunu öyrənəcəyik. Daha sonra artıq informatikanın digər mövzularına baxacaq. Burada da bu mövzuların bu formada sıralamasını yazmışıq. Deməli, ilk öncə biz gələk ki, informatika nəyə deyilir? İnformatika, informasiya proseslərinin avtomatlaşdırılması elmidir. Yəni, informatika sözünün mənasını biz başa düşməliyik ki, informatika nə olduğunu bilək. İnformatika, informasiya və avtomatika sözlərindən əmələ gəlib, və informasiya proseslərinin avtomatlaşdırılmasını təmin edir. Bu informasiya prosesləri hansıdır, informasiya nədir, avtomatlaşdırmaq nə deməkdir? Gəlin bir-bir hamısına baxaq. Biz yəni bu informatikanın sadəcə adının nə olduğunu bilsək, digərlər bizə rahat olacaq. İnformasiya nədir? İnformasiya, bilən var nədir informasiya? Yeni məlumat. Bəli, bir məlumat, bir xəbər. İnformasiya proseslərinin avtomatlaşdırılması informatika adlanır. İnformasiyanı artıq bildik. İnformasiya nədir? Bir məlumat, bir xəbərdir. İkinci gəlirəm informasiyanın proseslərinə. İnformasiyanın əsas prosesləri bunlardır. İnformasiyanın toplanması, informasiyanın saxlanması, informasiyanın emalı və informasiyanın ötürülməsi. Gəlin, yavaş-yavaş bunlardan başlayaq. Bax, mən dərsə həmişə elə keçirəm ki, real həyatda siz nələr görürsünüzsə, onu informatikadan bağlayıram ki, sizin üçün öyrənmək rahat olsun. Deməli, burada yazılıb ki, informasiya toplanması. Baxın, hal-hazırda siz informasiya topluyorsunuz. Mən danışıram, siz beyninizə o informasiyanı saxlamaq istəyirsiniz. Və ya, deyək ki, universitetdə oxuyursunuz, və sərbəst iş deyə bir şey var, onu hazırlamalısınız bal almaq üçün. O sərbəst işi, yəni bir mövzu verilir, o üzrə məlumatlar yazıb onları danışmalısınız. Oradakı məlumatları deyək ki, internetdən axtarırsınız, özünüz yazırsınız, dostunuzdan soruşursunuz. Yəni, siz burada informasiya topluyorsunuz. Bu informasiyaları kompüterinizin yaddaşında və ya öz beyninizdə və ya hər hansı bir flashkartda saxlayırsınız. Bu adlan informasiyanın saxlanması. Daha sonra o informasiyanı emal edirsiniz. Bu emal nə deməkdir? Məsəl üçün, deyək ki, hər hansısa bir Word faylıdır, onun içərisində mətn var. Siz o mətnində artıq məlumatları silirsiniz, əski məlumatları əlavə edirsiniz və ya heç bunları boş verin. Düşünün ki, Instagram üçün şəkil paylaşmaq istəyirsiniz. Neynirsiniz? Şəkil çəkəndən sonra və ya WhatsApp-da story-ə şəkil qoyacaqsınız və ya Facebook-ə şəkil paylaşmaq istəyirsiniz. Şəkili çəkdikdən sonra siz ona, deyək ki, effekt verirsiniz. Bax, orada siz artıq informasiyanı emal edirsiniz. Yəni, üzərində işləyirsiniz. Aydın değil mi? Yəni, şəkillə bir informasiya verirdi insan haqqında. Siz orada bir emal proses edirsiniz. Və informasiyanın ötürülməsi, məsəl üçün, o dediyim sərbəst işi hazırlayıb, müəllimə göndərirsiniz və ya siz informasiya topluyorsunuz, hal-hazırda mən danışıram, informasiya ötürürəm və ya hər hansı bir şəkil paylaşırıq Facebookda, WhatsAppda, bu bir informasiya ötürülməsidir. İnformasiya prosesləri aydındır mı? Bəli. Əla. Bax, bu informasiya proseslərdir. Toplanması, saxlanması, emalı və ötürülməsi. Deməli, informatikanın tərifini yenidən qayıdırıq. İnformatika nəyə deyilir? İnformasiya proseslərinin avtomatlaşdırılması. İnformasiyanı öyrəndik, proseslərini öyrəndik, gəlirəm avtomatlaşdırılması sözünə. Baxın, əvvəllər keçmiş zamanlarda bu kompüterlər, proqramlar inkişaf etməmişdən, hər şey, bütün məlumatlar kağızlarda saxlanılırdı.
Hər şey kağızlarda saxlanılır, dəftərlərdə saxlanılırdı. Və bu da işin lənt gedişinə gətirib çıxarırdı. Məsəl üçün, biz hər hansı bir insan haqqında məlumat axtaranda 2 saat dəftər vərəqləyirdik. Amma indi proqramlar sayəsində, məsəl üçün Excel sayəsində və ya verilənlər bazası proqramları sayəsində biz hər hansı bir məlumat axtarmaq istəyiriksə, axtarış pəncərəsini açıb, orada 10 haqqda yazırıq və bütün məlumatlar çıxır. Bu qədər sadədir. Və ya asan xidmətə gedirsiniz, nə vaxtsa getmişsiniz yəqin ki, asan xidmətdə vəsiqənizi təqdim edirsiniz, sizin vəsiqənizin seri nömrəsi və ya fin kodunu yazırlar və siz, sizin haqqda bütün məlumatlar çıxır, görürsünüz də yəqin. Adınız, soyadınız, doğum tarixiniz, bütün məlumatlarınız, az qalı günahlarınıza qədər monitorda çıxardırlar asan xidmətdə ki, bugünə qədər hansı günahlar etmişik. Hər şeyi çıxardırlar, hər şeyi. Yəni sizin digər dövlət orqanlarına olan bütün bağlılıqlarınızın hər birinin məlumatını çıxardırlar. Necə çıxardırlar? Bu informasiya proseslərinin avtomatlaşdırılması sayəsində çıxardıblar. Yəni, informatika sayəsində. Və ya düşünün, marketi. Hər gün marketə gedirsiniz. İndi maşallah, artıq böyük hipermarketlər var bütün regionlarda, eləcə də Bakıda. Gedirsiniz marketə, deyək ki, siz şokolad almaq istəyirsiniz. Və ya hər hansı bir meyvə almaq istəyirsiniz. Alma. Almanı kloka, deyək ki, paketdə doldurdunuz və yığdınız. Orada satıcı nə edir? Onu tərəziyə qoyur və xüsusi barkod yığır. Kod yığır da o məhsulun kodunu. Və oradan kağıt çıxır, o kağızı da yapışqanlı kağızı yapışdırır paketə. Gedirsiniz kassaya, kassada da əllə işləyən skaner, ona ştırıq kod skaner deyirlər. Skanerlə həmin barkodu oxuyurlar və o satıcının monitorunda, kompüter monitorunda sizin aldığınız məhsul haqqında məlumat yazılır. Neçə kiloqramlı və qiyməti nədir? Və bütün aldığınız məhsullar alt-alta düzülür, bütün qiymətlər toplanır və sizə yekun qiymət çıxardılır ki, siz, məsəl üçün, 30 manatlıq alış-veriş etmişsiniz. Və siz 30 manatı ödürsünüz, sizə çək verilir. Bax, burada hamısında informasiya prosesi gedir. İnformasiya toplanılır, informasiya saxlanılır o yapışqanlı kağızda, informasiya emal olunur və ötürülür verilənlər bazasına və sonlara sizin məlumatlarınız çıxır ki, siz hansı məhsulları almışsınız və nə qədər pul ödəməlisiniz. Görürsünüz, ayrıca marketdə belə informatikadan istifadə olunur. Informatika nəyə deyilir artıq aydınlıq? Əla. Yəni, uşaqlar, həyatımızın hər yerində informatika var. Bu qədər sadə. Əlimizdə telefon tuturuq, istifadə edirik informatikada. Bu dəqiqə proqramdan istifadə edirik, dərs keçirik informatikada. Baxın, informatika, informasiya və avtomatika sözlərindən əmələ gəlib. informatika elmi, informasiya onun proseslərini öyrənir. informatika elminin, informatikanın 3 dənə əsas tərkib hissəsi var. Yəni, 3 dənə əsas özəyi var, belə deyək. Hardware, aparat cihaz təminatı. Software, proqram təminatı. Brainware, alqoritmləşmə dilləri. Hardware, qurğulardır. Yadda saxlayın. Bizim istifadə etdiyimiz bütün qurğular nə adlanır? Hardware. Yəni, texniki təminat qurğuları. Kompüter, monitor, səssüz alıcı, flashcard, printer, sxemlər, çiplər, tranzistor, proyektor, CPU, prosesor, hər şey. Hər şey ətrafınızda gördüyünüz bütün qurğular hardware adlanır. Buna deyirik texniki təminat qurğuları. Deməli, informatikanın birinci özəyi nədir? Əsas hissəsi. Hardware, yəni aparat cihaz təminatı. İkinci özəyi nədir? Özəlliyi nədir? Yəni, belə deyək, tərkib hissəsi nədir? Software, yəni proqram təminatı. Bütün gün o proqramlardan istifadə edirsiniz. WhatsApp, Instagram, Facebook, Word, Excel, PowerPoint. Nə bilim, canım sən etsin, Photoshop, Google Chrome. Hamısı nə adlanır? Proqram təminatı adlanır. Və görürsünüz, bütün proqramların burada əsas logolar vurulub. Deməli, informatika elminin ikinci tərkib hissəsi nə oldu? Proqram təminatı. Üçüncü tərkib hissəsi Brainware adlanır. Yəni, alqoritmləşdirmə dilləri. Alqoritmləşdirmə dilləri. Nədir? Gəlin, ona baxaq. Baxın. Bir proqramı hazırlamaq üçün mütləq proqramçıya ehtiyac var. O proqramçı nə edir? Kod yazaraq proqram hazırlayır. Bu, el arasına deyirlər, mənim əmim oğlu proqramistdir, dayım oğlu proqramistdir. O proqramist kompüterə Word yükləyən insana deyilmir, ha? Yəni, proqramçı kompüterə Word yükləyən, Excel yükləyən, nə bilim, kompüterə format edən insan deyil, o proqramist deyil. O, IT mütəxəssisidir. Helpdesk, texniki dəstək mütəxəssisidir.
Proqramist, yəni proqramçı odur ki, o insan kod yığır və proqram yazır, vebsayt hazırlayır. Bu insanlar proqramçı adlanır. Yəni baxın, bu üçünə niyə informatikanın tərkib hissəsi deyilir? Çünki, baxın, aparat təminatını işlətmək üçün bizə nə lazımdır? Proqram təminatı. Yəni, bizim telefonumuzda Android əməliyyat sistemi olmasa, o telefon işləməyəcək. Yaxşı, bəs proqram təminatının olması üçün nə lazımdır? Alqoritmləşdirmə dilləri. Yəni, proqramlaşdırma lazımdır. Yəni, proqram təminatının olması üçün alqoritmləşdirmə, proqramlaşdırma lazımdır. Yəni, proqramlaşdırma olmasa, proqram təminatı da ola bilməz. Deməli, nədir? Bunlar bir-birindən asılıdır. Biri olmasa, o birisi də olmur. Və ona görə də buna deyilir, informatikanın əsas tərkib hissələri 3 dənədir. Hardware, software, brainware. Gəlirik informasiyanın növlərinə. Bu nə deməkdir? Yəni, biz gün ərzində hansı növ informasiyaları qəbul edirik? Mətin. Mətin informasiya hal-hazırda ekran noxudunun simvollardır. Ədədi, gördüyünüz bütün rəqəmlər hamısı nədir? Ədədi informasiyadır. Məsəl üçün, məsəl üçün, 27 yaşım var. Buradakı 27 nədir? Buradakı 27 ədədi tipli informasiyadır. Bəs məntiqi tipli informasiya hansıdır? Baxın, uşaqlar. Kompüterimiz ağıllı qurğu deyil. Bizim kompüterimiz sadəcə çox sürətlidir. Dəhşət sürətlidir. Və kompüterimizin beynində hər şey sıfırlar və birlər şəklindədir. Məsəl üçün, siz kompüterə şəkil əlavə edirsiniz, kompüterdə video baxırsınız, oyun yazırsınız, internetə daxil olursunuz. Kompüterdə nə görürsünüz görün, hamısı sıfırlardan birdən ibarət. Bu dəqiqə, bu slaydın özü sıfırdan birdən ibarətdir. Yəni, bu slayd kimi deyil əslində kompüterdə? Nədir? Maşın kodundadır, yəni 0-1. Baxın, o 0-1-lərə deyilir 0-a false, yəni yalan, 1-ə deyilir true, yəni doğru. Bunlara doğru. Deyilir məntiqi tipli informasiya. Gəlirəm qrafiki. Qrafiki informasiya, bax, bu gördüyünüz şəkildir. Audio. Audio tipli informasiya eşitdiyiniz bütün səslərdir. Məsələn, WhatsApp dinlədiyiniz səslər. Hamısı audio tipli informasiyadır. Video. Video, gördüyünüz bütün görüntülər videolardır. Instagramda baxdığınız videolar məsəl üçün. Gəlirəm radio dalğalar. Baxın, düşünün ki, iki nəfər telefonla danışır. Bunun əlində telefon var. Deyək ki, bunun əlində telefon var. Biri Bakıda yaşayır, biri Gəncədə yaşayır. Məncə sizə də maraqlı olub. Görürsən, bu telefon danışıqları necə gedir? Bizim telefonlarımızda həmişə görmüşsünüz yəqin, yuxarıda sağ tərəfdə set işarəsi olur. Bu xəttlər düzülür. Metroya düşəndə deyək ki, set itir, metrodan çıxanda set əmələ gəlir. Bax, o seti əmələ gətirən qurğu var kompüterin içərisində, çip var. O çip sender receiver adlanır, yəni göndərən və qəbul edən. Bizim telefonumuzda seti nə qədər güclü olsa, biz bir o qədər telefonla rahat danışacaq, qırılma falan olmayacaq. Nə qədər zəif olsa da, biz telefonla danışanda qırılmalar falan olacaq. Və həmin o çip vasitəsilə bizim səsimiz tezliklərlə uzaq məsafədən gedir, gəlir. Yəqin ki, Baxçelin Azərsənin reklamlarını görmüşsünüz. Hər gün deyirlər ki, bəs bizim stansiyalarımızın sayı artır, biz sizə daha yaxınıq, falan filan. Bu nədir? Gedirlər rayonlarda, məsəl üçün deyək ki, set olmayan rayonlarda xüsusi müşka, belə deyək də, ona nə deyilir? Ona deyilir stansiya, elə dirək. Dirəklə yerləşdirilir. Yəqin nə vaxtsa görmüşsünüz, bu ATS-də falan görmüşsünüz, o üzərində qırmızı işıq yanır, söndürək, hündür dirəklər olur. Hündür stansiyalar olur, dəmirlər. Üstündə qırmızı işıq yanır, sönür. Bax, o Baxselin, Azərselin, Narmobilin, digər provayderların stansiyalardır ki, o bizə nə qədər yaxındırsa, biz o qədər gözəl telefonla danışırıq. Bax, məsəl üçün, bu bundan telefonla danışır. Bu da bundan telefonla danışır, da, təbii ki, qarşılıqlı. Nə başlayır? Bunlar deyək stansiyalardır. Bu olsun Arif, bu olsun Vaqif. Arif telefonla danışanda, onun səs siqnalları, elektron şüalar vasitəsilə bu Arif deyək ki, yaşayır Bakıda 28-də. 28-də buna ən yaxın Baxselin və ya Azərselin digər provayderlərin stansiyası ən yaxın hansısa onun səs siqnalları və elektron şüalar vasitəsilə gəlir daxil olur mu? Və Bakıdan Gəncəyə doğru, deyək ki, burada Gəncədə yaşayır. Gəncəyə doğru bütün stansiyalar keçir və Vaqifə ən yaxın Gəncədəki stansiya haradsa gəlir ora daxil olur. Və oradan da telefonla. Və bu formada danışıqlar gedir. Deməli,
Radiodalga tipli informasiya nə oldu? İnformasiyaların uzaqdan elektron şualar vasitəsilə ötürülməsinə radiodalga tipli informasiya deyilir. Yəni görürsünüz, mən hər şeyi dənə-dənə açıram, aydınlaşdırıram ki, sizin üçün rahat olsun. Yəni hər şeyi real həyatla göstərməyə çalışıram. İnformasiyanın formaları. Bizdə informasiyanın formaları da var. Bax, informasiya növləri bildik nədir? Mətin, ədədi, audio, video, qrafik dalğalar, radio dalğalar daha doğrusu, qrafik informasiya. Bu informasiyanın növləri. Bir də var informasiyanın formaları. İnformasiya iki formada olur. Analog informasiya, rəqəmsal informasiya. Birinci yarım analog informasiya. Dəqiqə. Bunu da mən düzəldim. Aha. Analog informasiya, gördüyümüz, eşitdiyimiz, toxunarkən hiss etdiyimiz bütün informasiyalar analog informasiyalar adlanır. Məsəl üçün, vizual informasiya nədir? Gözlə gördüyümüz informasiya vizual informasiyadır. Və ya taktil informasiya. Taktil informasiya dəri vasitəsilə qəbul etdiyimiz informasiyadır. Məsəl üçün, üşüyəndə dəridən üşüyürük. Aydındır? Yəni bu dəri nə üçündür? Hiss etmək üçündür. Daha sonra gözlə görünən informasiya, bu dedik vizual informasiyadır. Qoxu bilməyimiz informasiyadır. Bunlar hamısı dad bilməyimiz. Bunlar hamısı analog informasiyadır. Deməli analog informasiya nədir? İnsanın görüb, eşidib, toxunarkən hiss etdiyi informasiya analog informasiyadır. Və analog informasiya heç vaxt kəsilmir. Deyə bilərsiniz müəllim, bəs biz yatırıq axı, yatandan o informasiya hardan eşidirik? Biz yatanda yuxu belə görürük. Yatanda üşüyürük, üstümüzü örtürük. Bax, bunlar hamısı analog informasiyadır. Ona görə deyirik ki, analog informasiya həyatımız boyu kəsilmir. Bir dəfə kəsiləcək, o da inşallah haqqı rəhmətinə qovuşanda. Ondan da bütün dünyada analog informasiyamız kəsiləcək. Amma yaşadığımız müddətcə analog informasiya heç vaxt kəsilməyəcək. Bax, bu oldu analog informasiya. Bir də var rəqəmsal informasiya. Buna digital informasiya deyilir. Rəqəmsal informasiya, rəqəmli informasiya adlanır. Kompüterin daxilindəki informasiyadır. Biz bayaq dedik, kompüterin daxilində bütün informasiyalar hansı formadadır? Sıfırlar və birlər formasında. Deməli, o sıfırlara, birlərə rəqəmsal informasiya deyilir. Rəqəmsal informasiya ikili say sistemində olur. Yenə deyirəm, sıfırlar və birlər formasında. Rəqəmsal informasiya isə analoqa nisbətən kəsiləndir. Kəsiləndir. Çünki kompüterin ağzını bağlayırıq, rəqəmsal informasiya kəsilir. Bir də informasiya bizə verə bilmir. Ona görə rəqəmsal informasiya biz deyirik diskret informasiya. Diskret informasiya. Kəsilən sözü diskret deyilir. Bura qədər kiməsə nəsə aydın olmayıbsa sual versin. Hər kəs aydındır? Bəli. Əla. Baxın, həmişə çalışın, sualı vaxtında verin. Yəni, bir dərs bitdi, üstündən üç dərs keçdi, sonra siz qayıdıb əvvəlki mövzudan sual verəndə aləm dəyir bir-birinə. Aydındır? Ona görə sualınızı həmişə isti-isti verin ki, həll edək. Deməli, informasiyanın iki dənə forması oldu. Analog, rəqəmsal. Analog insanların istifadə etdiyi informasiyadır, yəni bizim. Kəsilməzdir. Rəqəmsal kompüterin istifadə etdiyi informasiyadır. Kəsiləndir. Gəlirəm verilən. Verilən nədir? Verilən informasiyanın kompüterə təsviridir. Belə də deyə bilərik. İnformasiya kompüterə daxil oldusa adlanır verilən. Bu sadəcə bir termindir. Sadəcə bir sözdür. Bax, mən deyək ki, Word proqramını açıram, beynimdə bir cümlə düşünmüşəm. O cümləni beynimdə düşünəndə olur informasiya. Amma kompüterin klaviaturasına toxunub, artıq kompüterdə o informasiyanı yazıramsa, bu adlanır verilən. Niyə? Çünki kompüterə daxil oldu. Yenə deyirəm, kompüterə daxil olmuş informasiya adlanır verilən. Verilənin tipləri var. Hansıdır? Mətin, hesabi, məntiqi, göstərici. Mətin, hesabı, məntiqi, göstərici. Burada mətin qiyməti simvollarla təyin olunan verilənlərdir. Hesabı qiyməti ədədlərlə, rəqəmlərlə verilən, daha doğrusu verilənin tipidir.
Məntiqi qiyməti məntiqi kəmiyyətlərlə, yəni 0-1-lə təyin olunan verilənin tipidir. Bir də göstərici var. Bunun tərifini sadəcə əzbərləyirsiniz. Bunu biz verilənlər bazası dərsində keçəcəyik. Göstərici nədir? Kompüterdə və proqramlaşdırmada yaddaş ünvanları ilə işləmək üçündür. Tərifi budur. Göstərici nədir? Kompüterdə və proqramlaşdırmada yaddaş ünvanları ilə işləmək üçündür. İndi, mənə desin ki, Cavanşir. Cavanşirdən görüm, informatika nəyi deyilir? İnformatika, informasiya proseslərinin saxlanıb ötürülməsinə deyilir. Yəni, informasiya proseslərinin avtomatlaşdırılmasıdır. Avtomatlaşdırılmasına bəlkə. Desin mənə Ülkər, informatikanın hansı tərkib hissələri var? İnformatikanın tərkib hissələri hardware, software, bir də brainware. Hardware, software, brainware. İndi Kələm bizə desin ki, hansı hansıdır? Hə, deyin görək. Kələm. Hardware hansıydı? Ona deyim mən. Hardware aparat. Hardware aparat, software program. Software programdır. Brainware'da algoritm. Brainware'da algoritm, düzdür. Yaxşı. Mənə desin Zeynəb. Desin ki, informasiyanın hansı növləri var? Audio, grafik, radio dalğalarla yayılan. Sonra mətin informasiyası, sonra